Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusiyanın paytaxtı Moskvada yüzlərlə ermənini pərt ediblər. Belə ki, yanvarın 29-unda İzmailova konsert salonunda Ermənistanın ordu gününə həsr olunan konsert proqramı baş tutmalıydı. Lakin hüquq mühafizə orqanları saat 18:00-da başlamalı olan konserti ləğv edib. Polislər binanın yoxlanılmasının vacibliyini əsas gətirərək yüzlərlə ermənini çölə çıxardıblar. Baku TV-nin mövzu ilə bağlı hazırladığı süjeti təqdim edirik.